Salam değerli dostlar, bu video adından da göründüğü kimi sual-cevap videosudur, başqa adından tag videosu da buna deyirlər. Daha önce buna benzer bir video çekmiştim, o kitab rəfimlə bağlıydı. Bu isə 2020-ci ilə bağlı, bu il oxuduğum, oxumadığım kitablarla bağlı 6 maraqlı sualdan ibarət bir video olacaq. Bu videonu çekməyə dəvət etdiyi üçün həmkarım, youtuber, booktuber, Çinarə xanıma, Çinarə Əhmədovaya təşəkkür edirəm. Onun da maraqlı YouTube kanalı var. Həm açıqlama bölümündə həmin kanala keçid edə bilərsiniz, həmçində videodan keçid edərək kanala abunə ola və kanaldakı videolarla tanış ola bilərsiniz. Çox maraqlı videolar hazırlayır. Mən Çinarə xanımın kanalındakı həmin videodan sualları öz telefonumda screen eləmişəm və odan oxuyaraq cavablandıracağam. Keçək ilk sualdan başlayaq. İlk sual belədir ki, bu il ərzində, yəni 2020-ci ildə başladığınız və il sonuna kimi mütləq bitirməyi hədəflədiyiniz kitablar hansılardır? Əslində bu formada kitablar çoxdur. Çünki mən oxuyub yarımçıq saxladığım, digər, daha maraqlı gəlib digərinə keçdiyim, paralel oxuduğum kitabların sayı çoxdur. Amma mən üçünü ayırmışam ki, üçünü qeyd edəcəm bu videoda. Onlardan birisi pedagoji mövzuda olan, uşaq tərbiyəsindən, psixoloji mövzuda olan kitablar yazan Adəm Günəşin, çox sevdiyim bir müəllifin, ən son çıxan kitabıdır, səhv xatırlamıramsa, Bırak və Rahatla kitabıdır ki, bu kitab hər kəsin özünü oxuyub, özü ilə bir növ konsultasiya eləyə biləcəyi bir neçə, deyək, həftəlik, bir neçə həftəlik konsultasiyalardır, terapiyalardır. Bu kitabı oxuyub bitirməyi planlayıram. Digər kitab Thomas Deval'ın Qarabağ kitabıdır ki, bu 1-ci Qarabağ savaşından sonra, yəni 90-cı ilərək savaşdan sonra, 2000-ci ilin əvvəllərində yazdı bu kitab Thomas Deval tərəfindən. Hər iki tərəfdə olan bir müəllifdir, həm Ermənistan tərəfdə, həm biz tərəfdə və müəyyən qədər obyektiv olmağa çalışan bir müəllifdir. Kitabı oxudum, başlanğıcından bir xeyli oxumuşam. Marağımı cəlb edən fərqli bir formatdadır və maraqlı faktlar öyrənmişəm oradan. O kitabı bitirməyi düşünürəm. Üçüncü kitab isə bu kitabın necə olub yarımçıq qoydum. Çox maraqlı, axıcı bir kitabdır. Hər halda bir 200-ə yaxın səhifəsini oxumuşam, az qalıb. Bir də bu kitabı yəqin ki qısa zamanda bitirəcəm. Hə, araya müharibə girdi, ona görə bu kitab yarımçıq qalmışdı. Əslində, həqiqətən də bu il biraz oxumaq baxımından çətin oldu mənim üçün. Bilmiyorum, siz də necədir, siz onu şərhdə bildirin. Həm pandemiya olsun, bu karantin rejimi, ardınca müharibənin başlaması. Fikir daima sosial mediada, xəbərlərdə olurdu gözümüz. Fikir toparlayıb, mən şəxsən özüm toplayıb bir kitab oxuya bilmirdim. Hər hansısa başladığım kitab adətən yarımçıq qalırdı. İkinci sual belədir ki, payız ayında oxumağı hədəfləyib, lakin il sonuna keçirdiyiniz kitablar hansılardır? Açığı dediyim kimi, o qədər qarışıq olub ki, payız, yəni yazları, fəsilləri də qarışdırmışıq bəlkə də. Payız ayında oxumağı hədəfləyib, lakin il sonuna keçirdiyim kitablar hansılar idi? Bunlar ilk ağlıma gəldi. Birisi, Böyük Loğman İbn Sina haqqında, ümumiyyətlə, mən avtobiografik, hər hansısa bir alimin, tanınmış şəxsin həyatı ilə bağlı yazılan kitabları oxumağı çox sevirəm və məndən soruşanlara da tövsiyə edirəm bu tip kitabları. Çünki həmin kitabı oxuduğumuz zaman biz həmin o alimi, həmin o alimi yaxşı tanıyırıq, onun dövrünə bələd oluruq. Həm də insanın dünya görüşünü ən çox düşünürəm ki, təsir edən kitablar o tip kitablardır. Digər kitab isə Montaigne'nin Dənəmələr kitabıdır. Bu kitab mən tələbə vaxtıda oxumuşdum bir xeylisini. İndi də bir 150 səhifəsini oxumuşam. Bu kitabı da oxuyub bitirməyi planlayıram. Çox maraqlı fikirləri olan bir müəllifdir. Üçüncü sual. İl sonuna kimi nəşr olunmasını səbirsizliklə gözlədiyiniz kitab hansıdır? Bu kitab mənim daha öncə oxuyub bitirdiyim əslində bir kitabdır. Sadəcə olaraq Azərbaycan dilinə tərcümə olunması məni sevindirdi. Kitab Jared Diamond'ın Tüfək, Mikrop və Çelik. Mən türkçəsini oxumuşam. Kanalımda bu ilə bağlı videoda var. Düzdür, çox əvvəllər çəkdiyim bir videodur. Çəkim keyfiyyəti zəifdir və s. Özümdə düzəməlli yəni danışa bilməmişəm kitab haqqında. Amma çox maraqlı kitab. İndi kitabı məsəl üçün vərəqləyirəm. Demək olar ki, bütün səhifələrində qeydlər, altına xətlər və notlar var. Ümumiyyətlə, sizə də təklif edirəm ki, əgər kitab oxuyursunuzsa, yeni başlamışsınızsa, mütləq oxuduğunuz kitabları qeyd edin, ətrafına notlar düşün. Sonra təkrar qayıdıb baxana maraqlı gəlir. Məsələn, mən bu kitabı 2016-cı ilin sentyabrın 11-i başlamışam oxumağa. Azadlıq yazmışam, yəni ki, Azadlıq metrosu ətrafında. Dostum Şamil hədiyə edibmiş bunu mənə, Türkiyədən gələndə alıb gətirib. Və kitabın bitirmə tarixini mən adətən yazmağa çalışıram kitabın sonuna. Görə bu kitabı mən nə vaxt bitirmişdim, tapa bilmirəm amma deyəsən. Hə, kitabı oktyabrın 6-sı bitirmişəm. Yəni, bir aydan da qısa bir müddətdə, bir ay təxminən bitirmişəm və qeyd düşürəm ki, əla kitabdır.
Azərbaycanda tərcümə olunur bu kitab. Mütləq alıb oxuyarsınız, əla kitabdır. Bir növ bu Harari'nin deyək ki, müəllimi hesab olunan bir müəllifdir bu, Jared Diamond. Həmin mövzulardır, yəni dünya necə yaranıb, necə olub insanlar fərqli rənglərdə, fərqli dərilərdə olublar, müxtəlif qitələrə, materiklərə necə ayrılıblar. Məsələn, bu mövzuda maraqlı bir kitabdır. Zaten alim özü də illərini bu sahəyə verən araşdırmaçı bir alimdir. Sonra dördüncü sual. İl sonuna kimi oxuyub sevimli kitabınıza, favoritinizə çevirəcəyini düşündüyünüz kitab hansıdır? Mən iki kitabı qeyd eləmək istəyərdim. Onlardan ikisi də yerli müəllifdir, ikisi də dəyərli xanım müəlliflərdir həmçinin. Birisi Vüsalə Məmmədovadır, Vüsalə xanımın Cəhənnəmdə Böyük Çığırtı kitabı. Qeyd edim ki, müəllifin bundan sonra çıxan ikinci kitabı Əsir Düşərgəsi artıq bir neçə aydır ki, xüsusən bu müharibə dönəmində ən çox soruşulan, top 10-luqda olan kitablardandır. Bu isə müəllifin ondan öncə yazdığı bir kitabdır və mən bu kitaba baxdım ki, müəllifdən mənə hədiyyə yox, imzalı bir kitabdır. Mən imza gününə getmişdim bu kitabın. İmzalı bir kitabdır. Bu kitabı oxumağı düşünürəm və inanıram ki, çox bəyənəcəm. Çünki bizim Qarabağ həqiqətlərindən bəhs eləyir. Kilovların, əsirlikdə qalan insanların başına gələn işgəncələrdən bəhs eləyir. Digər bir kitab isə dəyərli yazıcı, yerli yazıcımız Ülviyyə Tahirin Alcir romanıdır. 1937-ci il repressiya qurbanlarının, xanımlarının həyatından bəhs eləyən bir kitabdır. Bunu artıq oxumağa başlamışam. 100-cü səhifəyə çatmağa az qalıb. Çox bəyənərək oxuyuram bu kitabı. Bu kitab da müəllifdən imzalıdır. Bu, böyük bir xoşbəxtlikdir mənim üçün müəllifdən imzalı kitabların olması. Bu kitabı inanıram ki, mən il sonuna qədər bitirəcəm və hər ikisi də mənim sevimli kitabım olacaq və tövsiyə edəcəm hər kəsə də. Beşinci sual budur ki, il sonuna kimi başlayıb mütləq bitirmək istədiyiniz 3 kitab hansıdır? Əslində o qədər kitab var. Sadəcə olaraq hansıları istəyərdim deyə öncədən yığmışam, çətinlik olmasın. Birisi Sabahəddin Ali'nin İçimizdəki Şeytan kitabı. Bu kitab mənim uzun müddətdir ki, deyək ki, listəmdədir ki, bunu oxuyacağım deyə bu kitabı oxumağı düşünürəm. Daha sonra növbəti kitab Doğan Cəloğlu. Doğan Cəloğlu'dan mən bir kitabı kanalımda paylaşmışdım. Ümumiyyətlə bir kitabını çox sevmişdim, oxuyub bəyənmişdim. Kitabın adı Başarıya Götürən Ailə idi. Əgər bu videonu izləyənlər içərisində abituriyent valideynləri varsa, 9-10-11 sinif oxuyan valideynləri varsa uşaqların, mütləq o kitabı oxusunlar. Mən düşünürəm ki, hər bir valideyn o kitabı oxumalıdır. Ümumiyyətlə, məktəbə gedən uşağı olan valideynlər o kitabı oxumalıdır. Çünki o kitab bizə uşaqlarımızı yarış atı kimi böyütməməyi öyrədir. Hər şeyin də məktəbdə əlaçı olmaqdan və yüksək bal toplamaqdan ibarət olmadığını, buna hazırlıqlı olmağımızı öyrədir. Əslində çox qəşəng bir kitabdır. Amma bu kitab isə Doğan Cəloğlunun İçimizdəki Çocuk kitabıdır. Bu kitabı oxumağı düşünürəm. Və üçüncü kitab isə Freud haqqında yazılan Stefan Zweig'ın, Stefan Zweig də deyirlər, adını fərqli-fərqli tələffüz edirlər. Freud haqqında yazdığı kitab. Ümumiyyətlə, Zweig biografiya yazmaq üzrə bir ustadır deyə bilərəm. Onun bir neçə kitabını oxumuşam mən. Bu kitabı da görən kimi aldım ki, əldə edeyim və oxuyum. Digər kitab budur. İl sonuna qədər oxumağı planladığım. Və gəldik 6-cı suala. 2021-ci il üçün, yəni gələn il üçün mütaliə hədəfləriniz nədir? Hədəflər həmişə yüksək olur, amma gerçəklikdə çox yaxşı olmur o qədər də. Mən amma özüm üçün həmişə fikirləşirəm ki, əla olar ki, həftəyə bir kitab bitirin. Bu il ərzində 52 kitab deməkdir. Bu adətən alınmır. O zaman düşünürəm ki, ayda 2 kitab bitirin. Bu da təxminən il ərzində 26 kitab eləyir. Ona çatmağa çalışıram adətən, 20 plus oxumağa çalışıram. Amma heç olmasa ən azı 12 kitab oxumaq lazımdır düşünürəm. Yəni, bu da aya bir kitab deməkdir. Heç olmasa aya bir kitab oxumağa çalışacağım. Amma yəqin ki 24 kitab oxuyaram gələn il üçün. Hansı kitabları oxuyacağım desəz, yəni onsuz bu kitab rəfi oxumayan kitablarla, yarım çıx qalan kitablarla doludur. Hələ məsəl üçün bunlar ilk yəqin ki öncəliyim olan kitablar, burada yığdıqlarım kitablar olacaq. Məsəl üçün, üçünün adını deyəcək olsam, Hararinin 21-ci əsr üçün 21 dərs, sonra Kabildə bir kitabçı, sonra Müsəlmanlar nədə səhvə yol verdi kitablarını oxumağı düşünürəm. Yəni 2021-ci ilə qədər və yaxud 2021-ci il başlayan kimi. Belə, oxumaq istəyirəm kitablar təbii ki, çoxdur. Düşünürəm ki, suallar qalmadı.
maraqlı bir bu tip videolar adətən mənim üçün maraqlı olur. Özüm də özümü bir növ sorğu-sual eləmiş oluram, özümə hesabat vermiş oluram. Amma bu təbii ki 2020-ci il sorğu-sual videosu olsa da bu son videomuz deyil. Düşünürəm ki bu ilin sonuna qədər adlarını çəkdiyim kitablardan hansıları ki bitirsəm, bitirə bilsəm, onlar haqqında mütləq videolar hazırlayacağam. İl sonunda isə ümumiyyətlə 2020-ci ildə bu il ərzində oxuduğum kitabların hamısından bəhs edən bir hesabat videosu kimi video hazırlamağı düşünürəm. Belə, təkrar dəvətə görə Çinarə xanıma təşəkkür edirəm. Ümid edirəm ki, bu videoda adını çəkdiyim kitablar kiməsə faydalı olar, kimsə o kitabları oxumağa maraq yaranar. Bu qədər, növbəti videolarda görüşmək ümidi ilə hələlik.